2 sentyabr tarixindən 2021-2022-ci tədris ili üzrə peşə təhsil müəssəələrinə boş qalan yerlər üzrə tələbə qəbulunun ikinci mərhələsinə start verilib. İkinci mərhələdə müraciətlər daha öncə olduğu kimi portal.edu.az platforması üzərindən ödənişsiz qaydada aparılır. Boş qalan yerlərə sənəd qəbulu 6 sentyabr saat 23:59-a də kitabam edəcək. Peşə təhsil müəssəələrinə ümumi və ya tam orta təhsil bazasını bitirən şəxslər müraciət edə bilərlər. Peşə təhsil pilləsi üzrə elektron tələbə qəbulunun birinci mərhələsində uğuru nəticə göstərməyən şəxslər ikinci mərhələyə qatla və ixtisas seçimi həyata keçirə bilərlər. Peşə təhsil müəssisələrinə qəbul ərizəçinin attestatında göstərilən müvafiq fənlər üzrə qiymətlərinin orta bal əsasında aparılır. Tələbə qəbulu prosesində hər şəxsə maksimum 5 ixtisası üzrə seçim etmə imkanı yaradılır. Müsabiqədən uğurla keçən şəxslər növbəti mərhələdə qəbul olduqları müəssisəyə sənədlərin əslini təqdim edilməsi üçün dəvət olunacaqlar.